Aparılan düzgün iqtisadi siyasətin nəticəsidir ki, cari ilin əvvəlindən ölkədə çox ciddi sosial paket təqdim olunur. Belə ki, 2019-cu ilin yanvarında 130 manat olan minimum əmək haqqı mart ayında 180 manat idisə, sentyabr ayının 1-dən 250 manat təşkil edəcək. İqtisadçı ekspert Dilşad Məmmədovun sözlərinə görə müstəqil Azərbaycanın yeni tarixində bu misildə artım heç vaxt olmayıb. Nəticədə yaranmış vəziyyət daxili bazarın genişlənməsinə, işgüzar fəallığın artmasına təkan olacaq. Ekspertin sözlərinə görə minimum aylıq əmək haqqının artırılması dövlət sektorunda çalışan və 250 manatdan aşağı əmək haqqı alan şəxslərdə yanaşı, özəl sektorda çalışan, lakin həmin məbləğdən az alan şəxslərə də şamil olunur. Minimum əmək haqqlarının 250 manata qədər artımından söhbət gedir. Bu da artıq ilin əvvəli ilə müqayisədə demək olar ki, minimum əmək haqqının 2 dəfəyə yaxın artım deməkdir. Rəşad Məmmədov deyir ki, bu sərəncamın qüvvəyə minməsində dövlət stimullaşdırıcı rol oynayır. Çünki dövlət sektorunda büdcə təşkilatlarında əmək haqqının artımı, dövlət amma büdcədən maliyyələşməyən sahələri də stimullaşdırıcı vasitələrlə əmək haqqlarının artımına sövq edir. Qərara görə artıq ölkədə istər özəl, istər dövlət sektorunda 250 manatdan aşağı əmək haqqı vermək artıq faktik olaraq qeyri-qanuni hesab olunur. Eyni zamanda büdcə təşkilatlarında vahid tarif cədvəlləri var və vahid tarif cədvəlləri üzrə minimum əmək haqqın artımı bütün digər əmək haqqı alan o tarif cədvəli üzrə alan vətəndaşlara da şamil edilir və müəyyən mənada onların da əmək haqqlarında artımın olacağı artıq bu qərarla təsdiq olunur. Bilirsiniz, dövlət burada stimullaşdırıcı bir məkan kimi, stimullaşdırıcı bir mərkəz kimi çıxış edir və dövlət sektorunda, büdcə təşkilatlarında əmək haqqın artımı sözsüz ki, özəl sektoru və dövlət amma büdcədə maliyyələşməyən sahələri də stimullaşdırıcı vasitələrlə əmək haqqlarının artımına sövq edir və ona görə də bu nöqtəyi nəzərdən burada bilavasitə təsir əgər təxminən 500 mindən artıq ölkə vətəndaşına aiddirsə, bunun dolayısı təsiri daha çox həcmdə, daha çox sayda vətəndaşa aid olacaq. Çünki bir tərəfdən özəl sektor məlumdur ki, dövlət sektora istiqamətlənir əmək haqqlarının formalaşması nöqtəyi nəzərdən və nəzər almaq lazımdır ki, özəl sektorun artım üçün potensialı da var. Eyni zamanda dövlət müəssisələri, dövlət təşkilatları, hansılar ki, büdcədə maliyyələşmirlər, təsərrüfat hesabına maliyyələşirlər, onlar da müəyyən mənada məcbur olurlar iqtisadi qanunlara görə ki, əmək haqqlarını artırsınlar, çünki əmək bazarında rəqabət mühiti var. Millət vəkili Aydın Mirzazadənin sözlərinə görə son illərdə vergi və gömrük sayəsində aparılan islahatların nəticəsində büdcənin gəlirləri artdı. Bu da əmək haqqlarının artırılması üçün şərait yaratdı. 250 manat təşkil edən minimum aylıq əmək haqqı isə hələ son deyil, çünki maaşlar yaxın vaxtlarda yenə qalxacaq. Qeyd edək ki, minimum əmək haqqı dövlət sektorunda 600 min, özəl sektorda isə 350 min insana şamil edilib. Bu isə əlavə 1 milyard manat pulun bu istiqamətdə yönəldilməsi deməkdir. Qeyd neft sektorunun inkişafı, manatın stabilliyinin qorunub saxlanması, neftdən gələn gəlirin məcburi köçkünlərin həyat sürətinin yaxşılaşmasına, infrastrukturun yenilənməsinə yönləndirilməsi, büdcə əlavə vəsaitlərin gəlməsidir və sonda isə əmək haqqlarının artırılmasına səbəb olur. Bu il ərzində çoxsaylı islahatlar həyata keçirildi, vergi və gömrük sahəsində çox böyük dəyişikliklər baş verdi. Bu isə büdcəyə daxil olmanı artırdı. Və qeyd edim ki, bu artım il ərzində ikinci dəfədir və bu son hədd deyil. Yenidən minimum əmək haqqlarının və maaşlarının artırılması tamamilə gözlənilməlidir.